Azerbaycan müstəqil elde etdikdən sonra Sovet dövrünün simvollarını əks etdirən bir sıra küçə və prospektlərin, yaşayış massivlərinin adı da dəyişdirildi. Ancaq məsələnin maraqlı tərəfi sakinlərin hələ də küçə və prospektlərə verilən yeni adları öyrənməyə maraq göstərməməsidir. Şəxsən özüm yaşadığım küçədə çox adam gəlir, yeni adla soruşmur küçəni. Köhnə adla Lermontov küçəsini soruşurlar. Yəni həmin küçə indi hal-hazırda Məmməd Əmir Rəsulzadə gedir. Şəkidə küçələrə yeni adların verilməsinə baxmayaraq sakinlər arasında Sovet dövründən qalma adları ilə tanınan bir sıra məhəllələr var. Bunlardan biri də el arasında Radyuzel adlanan küçədir ki, hələ də bu yerin adı yaddaşlarda elə bu cürdə qalıb. Əvvəllər radio qovşağının həmin ərazidə yerləşməsi ilə əlaqədar küçəni Radyuzel adlandırıblar. Radio qovşağı olan yerdir də. Və indi o birinci dəfə orada olub deyə yaddaşlarda da məhəllə gəlir ki, onun üçün də qalıb. Amma cəmaat öz arasında o əvvəlki adları saxlayır. Yaddaşlarda qalır. Sovet hökuməti ləğb olandan sonra burada ləğb oldu bura, təşkilat ləğb olundu. Yerin adı Radyuzel qaldı belə. Təzə adı daha yoxdur buranın, belə bilmirəm vallahi. 50 ildir burdayam, bu küçədəyəm. Mən oranı görmüşəm, Radyuzel kimi tanıyıram. Elələr var da savadı olmayanlar, savadı yaşlı adamlar. Radyuzel kimi tanıyır. Sovet dövründən qalma digər küçə adı isə Jimerinkadır. Əvvəllər Ukraynanın eyni adlı şəhəri ilə qardaşlaşma protokolunun imzalanması ilə əlaqədar məhəllə Jimerinka adlansa da müstəqillik dövründə küçəyə yeni ad, yəni Bağbanlar küçəsi adı verilib. Ancaq hələ də bu küçə daha çox Jimerinka adlandırılır. 30 ildən çoxdur mən Jimerinka küçəsində yaşayıram. O köhnədən çox qalıbdır Sovet dövründən Jimerinka adı Jimerinka idi, Jimerinka kimi qalıb. Digər bir təəssüf doğuracaq məqam isə yeni adlara daha tez öyrəşməli olan avtobus sürücülərinin növbəti dayanacağın adını çəkərkən hələ də köhnə adları qeyd etməsidir. Radyuzel deyə müraciət eləyirlər. Təzə adını bilirsiniz oranı. Təzə adını xey. Əlbəttə bu problem yalnız Şəkidə yaşanmır. Elə Yevlaqda da Sovet dövründən qalma adları ilə tanınan Pristin, Lermontov, Gogol, Karl Marx kimi bir sıra küçələr var. Bu küçələrin indi adları dəyişdirilsə də yerli sakinlər bu adlardan çox da istifadə etmir. Köhnə küçə adlarından istifadə etməkdə hətta özünü haqlı hesab edənlər də var. Keçmişdə Yevlaqda olub da Gogol küçəsi. Gogol məşhur yazıcıdır, məsələn şairdir. Bu adam adı hopub Lenin küçəsi. İndi mən nə bilim o Lenin küçəsinin adı nə olubdu? Digər maraqlı məqam isə sakinlərin hər hansısa bir sənəd almaq məqsədi ilə aidiyyatı qurumlara üz tutduqları zaman yaşanır. Belə hallarda bəzi yoldaşlar müraciət edir, nəvəsi yanında soruşur. Mən ona soruşanda hansı küçədə olursan, deyir, valla keçən dəfə Leylin küçəsidir, bu dəfə bilmirəm, bu sənəddə gör nə yazılıb. Mən əslində bütün küçələrdə lövhələr vaxtında vurulub, elanlar olunub, sənədlər yeniləşdirilib. Və belə halların olması təbii ki, insanların yaş səviyyəsindən və diqqətsizindən ola bilər. Hər halda belə hallara ölkəmizin digər bölgələrində də rast gəlmək mümkündür. Ancaq unutmayaq ki, küçələrə qoyulan adların düzgün deyilişi milli mənəvi dəyərlərimizə hörmət edilməsi baxımından olduqca vacibdir. Görünür, aidiyyatı qurumlar tərəfindən bu istiqamətdə də bir sıra maarifləndirici tədbirlərin həyata keçirilməsi lazımdır.